3 az yaşlı uşaq satılan hazır uşaq sıyığı qidasını yedikdən sonra ölüb. Cənubi Afrikada baş verən hadisədən dərhal sonra məhsulun alındığı Spar marketi məhsulu rəflərdən yığışdırıb. Sıyığı istehsal edən Namibiya şirkəti Namib Milsin rəsmiləri hazırda məhsulumuzu bu xoşa gəlməz hadisə ilə əlaqələndirən heç bir sübut yoxdur. Lakin biz bu məsələyə çox ciddi yanaşırıq deyə açıqlama verib. Şirkət həlak olanların ailələrinə başsağlığı verib və araşdırmalar davam edərkən məhsulların satışdan çıxarılacağını bildirib. Şirkətdən biz bütün aidiyyəti orqanlarla tam əməkdaşlıq edirik və tam şəffaflığı təmin etmək üçün öz daxili araşdırmamızı da başlatmışıq deyə bildirilib. Cənubi Afrikanın polis sözcüsü isə 18 aydan 4 yaşa qədər olan uşaqlarda ölməzdən əvvəl Top Score adlı qidanı yedikdən sonra qarın ağrıları, mədə sancıları və ishal halları müşahidə edilib.